Aprelin 27-sindən məhdudiyyətlər yumuşaldılır, bəzi iş və xidmət sahələri açılacaq. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda 27 aprel 2020-ci il tarixindən Azərbaycan ərazisində tətbiq olunan xüsusi karantin rejimi ilə əlaqədar məhdudiyyətlərin bir qisminin yumuşaldılmasına qərar verildiyi bildirilib. Beləliklə, ölkə üzrə 2020-ci il 27 aprel saat gecə 12-dən etibarən bəzi iş və xidmət sahələrinin fəaliyyəti bərpa olunacaq. Asan xidmət mərkəzlərində vətəndaşların qəbulu Asan mobil tətbiqi, internet saytı və çağrı mərkəzləri vasitəsilə əvvəlcədən onlayn növbə tutmaqla həyata keçirilməyə başlayacaq və adlarını çəkəcəyimiz iş və xidmət sahələrində də fəaliyyət bərpa olunacaq. Qrup halında məşğələlər istisna olmaqla fərdi tədris və repetitor xidmətləri, kitab, qəzet, dəftərxana mallarının satışı, çap və sürət çıxarma fəaliyyəti, foto ateliye, foto studiyalar, fərdi mənzillərdə təmizlik və dərzi xidmətləri, kosmetika və ətriyyat, geyim, ayaqqabı və dəri məmulatlarının satışı, qızıl, digər bəzək əşyalarının satışı və lambard fəaliyyəti, elektronika və məişət texnikasının satışı, mobil cihazların, kompüter avadanlıqlarının ehtiyat hissələrinin və aksesuarlarının satışı yaxud təmiri, mebel, avtomobil satışı, kimyəvi, gül və bitki məhsullarının, kənd təsərrüfatı texnikasının, ehtiyat hissələrinin və avadanlıqlarının, gübrə və agrokimyəvi məhsulların satışı, ticarət mərkəzi və molların nəzdində qeyd olunan sahələrin fəaliyyətində məhdudiyyət isə qüvvədə qalacaq. Məhdudiyyətlər aradan qaldırılan sahələrdə işləyən şəxslər barədə məlumatlar işə götürən tərəfindən elektron imzadan istifadə edilməklə onların hərəkətinə icazə veriləcək. Bununla yanaşı, yaşayış yerini tərk etmək üçün 8103 nömrəsinə SMS məlumat göndərilərkən gələn icazələrin müddəti 2 saatdan 3 saatadək artırılacaq.